Əziz dostlar, hər birinizi salamlayıram. Mən İsmailov Xəyyam, Cəlilabad rayonundan. 2012-ci ildə həqiqi hərbi xidmətə çağırılmışam. 2012-ci ilin yanvar ayında həqiqi hərbi xidmətimi Ensali hərbi hissədə Qarabağ yolundan keçmişdir. Və 6 ildir ki, dövlət tərəfindən unutulmuş əskər idim. 6 ildir ki, yəni müalicə alıram. Yəni şükür Allah ki, biraz nisbətən yaxşıyam. Sağ olsun ki, mənim öz doktorum Rəna xanım hər zaman qayğısını diqqət üzərimdədir. Burdan da ona minnətdarlığımı bildirmək istəyirəm. Necə deyim? Sevincimin həddi yoxdur ki, yatmışdım. Axşam mənə saat 2-də zəng gəldi ki, o da Qarabağ qazimiz idi. Zəng elədi ki, sabah ölkə başçımız qazilərin hamısından görüşəcək. Və mən getdim. Növbəm düzdü, yox idi. Obşim, çöldə gözlədim. Mən icazə vermədilər də bura salmağa içəri. Sağ olsun ki, Qarabağ qazimizin biri yaxınlaşdı ki, həmən dayımız məktublarımı ona təklif elədim, sağ olsun, söz verdiyi kimi də birinci xanımımız Mehriban xanıma özü təqdim edib ərizələrimizi və ayın 3-ü, bu gündə ayın 10-u, bir həftədir, zəng vurdular ki, sizi sabah, yəni Heydər Əliyev mərkəzinə gözləyirik. Nə ilə bağlı? Maşınla bağlı, vallahi heç yatsaydım da yuxuma gəlməzdi, yəni bu qədər. Necə deyim, dövlətdən həqiqətən də qayğı görəndə, diqqət görəndə insan yaşamağa daha da həvəs artır. Sağ olsun möhtərəm prezidentimiz İlham Əliyev və onun xanımı Mehriban Əliyevə minnətdarlığımızı bildirəm öz adımdan və ailəmizin adından. Mehriban xanımımızın qayğısı nəticəsində bütün qazilərimizə, hərbəlilərimizə bu sevinci arzulayıram. Mənim bu vəziyyətimə anam da dözməyib, ağır xəstəliyə düçar olmuşdu. İnanıram ki, bu mənim bugünkü sevincimə anam da nisbətən yaxşı olmuşdu. İnşallah prezidentimizin qayğısı altında mənzil sevincisini bizə yaşadar. Bu vəziyyətimə baxmayaraq, Ali Baş Komandanımız hansısa bir qərarı versə, canla başla orada iştirak eləyərəm. Sağ olsunlar ki, bu sevinci mənə yaşatdılar. Minnətdaram hər birinizə.